alayhim. Men Otahonov Abdulaziz. Men data o'quv markazida robototexnikani o'qiyman. Kirganimga 3 kun bo'ldi. 3-chi darsimizda knopcha orqali LED lampochkani yaxshi o'rgandim. Men shu ishlab ko'rgan narsamni sizlarga ko'rsataman. Mana bu parallel. Endi ketma, bundan esa ketma-ket. Ketma-ketdan bittasini olib tashlasangiz ishlamay qoladi. Mana bitta simni olib tashlaymiz, ishlamaydi. İkinci simini qo'ygan vaqtda yana ishlab ketadi. Nəsa paralel. Paraleldə bittəsini alıb tashlasanız ham işləyə verədi. Mən şu gün qədər ərçə qanday yanışını və svet qanday yanışını bilməsəydim. Ərçədə ketmə-ket bolarkən svetdə isə svetdə paralel. Paraleldə həmməsi qoşulmaydı. Ərçədə isə bittəsini alıb tashlasanız işləmək qaladı. Mən dat oku mərkəzindən gəlib ona kiməsini aldım. Mən svetə diodlarını bilməsəydim qanday yanışını və şurga gəlib ürgənib aldım. Legula bilən və konstruktla bilən işləsin gəndim.